Müştəri özü məni tapır və məndən mal alır. Digər satıcı deyir ki, o mənim müştərimdir. Sən ona mal satma. Yönləndir mənə. Bu nə dərəcə doğrudur? Mən daha ucuz sat. Bu ticarət əxlaqında anlaşılmazlıqlardan biri də budur bizim müasir ticarət əxlaqında. O mənim müştərimdir. Sən ona mal satma. Xeyr ola. Sən peçət vurursan, bu mənim məxfusi müştərimdir deyə. İndi nə şey olur bu? Qətiyən bu İslam ticarətində əxlaqında doğru şey deyil dediğiniz şəkildə və mən qoymuşam qarşıma dükanımda ofisimdə nə bilim ofisdə də satılır yani marketimdə, bazarda falan da hə, mal satara. Müştərilər də gəlir, alır, gedir. Mən hər zaman bilib olsam müştərəndir və deyim ki, hə falan gəlsən sən ged ondan al. Amma bununla belə İslam əxlaqında bildiyimiz kimi bu da var. Hə tanış mağazinlərdi, tanış ticarət adamlarıdır. Eyni şeylərs satırlar. Yə, gəlir deyir, "Qardaş, bu gün mən ticarət eləmişəm, bax o qardaşımız heç sifdə eləmiyib. Eyni maldır, eyni qiymətə də satır. Get ondan al." Bu İslam əxlaqıdır. Amma bu mənim məxusi müştərimdirsən, ona da mal satma. Elə şey ola bilməz. Doğru da deyil. Hə. İslam bunu qadağan eləyir. Gəldim, gördüm ki, müştəri gəlib səndən nəsə alır. Orda mən işarətləmi açıq şəkildə deyim necəsə müştəriyə başa saldım ki, məndə daha yaxşı var, daha ucuz var. Gə gedək mən satım. Bu olmaz. Bu İslamda qadağandır. Amma yoxsə elə bilib biri gəlib məndən alacağını alırsa, mən nə bilərəm sənin ticarətin, yəni müştərinin nədir o? Batıl söhbət, boş, mənasız şeydir o. Mənasız şeydir.